Sümük qalıqları Yuxarıbaş Milli Tarix Memarlıq Qoruğu ərazisində yerləşən və hazırda şəbəkə sexi kimi fəaliyyət göstərən tarixi bir mərtəbəli tikidədə tapılıb. Dövlət Turizm Agentliyi tərəfindən tarixi binanın içindəki beton döşəmənin təmiri ilə əlaqədar söküntü zamanı betonun altında 0,8 sm 1,2 metr dərinlikdə ilkin ehtimala əsasən 100 ilə qədər müddətə aid edilən azı 2-3 yeni doğulmuş və ya az yaşlıya məxsus sümük qalıqları aşkar edilib. Tikinti dərhal dayandırılarak prokurorluğa məlumat verilib. Adiyyatı qurumlar tərəfindən sümüklər toplanılarak müvafiq qaydada ekspertizaya göndərilib. Pakla bağlı Şəki rayon prokurorluğunda araşdırma aparılır. Cəmilə Nəsirqızı, Rəhman Həkimzadə, Dünya TV.